Ansambulun kızlar gitti. Evde dışarılar bir atamız işe gelip. Ay bu toydu. Burada ne inemek lazım? Oynama. Oynamak lazımdı. Ha ne kadar oynayalım? Ses oyanla gelir. Çalgıçılar da burada oturur. Ay ne tapot var ha bunun. Buradan eşit. Buradan da oyna da. İstemezsen ki ya seni. Uçkar dağ kendinin sakinliği. Uzak Nivya sahrasında görsünler. Alkışlasınlar. Ha? Ya. Düz değilsin. Ele seni görmeseler. Doğrudan da o ejdahadan harcda varsa. Bəs o ejdahadan niye bizde yoktu? Sənə ejdaha lazımdı. Yo. Mənim neyime lazım? Elə mənə də lazımdı. Gəlin. Atıq. Bir şey. Salam salam. Atıq. Mənim babam Qaçaq Kərəmin mehdəri olub, ey! Biz kasıb, zəhmətkeş, optimist nəslin nümayəndələriyik! Sizin işin o, rəsim gələn kimi deyəcək. Qorxdum, ay, qoymayın, ay! Ha millət, qoymayın, ay, ürəyim getdi qorxudan üstümə, irasim gəlir, ay! Belə gözəl dünyanı tövbe konuya döndürəm, qadınlar da, nə qadınlar? Ay çöpüy oğlu, oynamağı yer tapırsan ha? Misin eləm, istedim orada deyin. Kim? Dədəm. Dədən kimdir ha? Şahin Muşu Gözəli. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Cama şirpələn saxlayır, bu nədir? Gəs ver bunu yetin, yesin, yesin. Atamın yadigarıdır. Vay sən biri saldız yerə. Gəl bu yana cəhənnəmə ki. Ay oğlan, oyun işkəsindir. Xeyr, birinci dəfə görürəm onu. Yox, sizindir. Allah haqqı mənimki deyim. Mən hiç onu tanımıram. Mənimki olsaydı gələrdi yanıma da. Ha? İndüskədə də toğuşa kimi bir şeydir. Sahibin görən kimi gəlir yanına. Bu iş mənim yüzümə də baxmaq sən. Can Məhəmməd, can! Məhəmməd, toyuq qızartmışam. Gəl gedək yiyək. Toyuq? Fermadandı? Boy, nə danışırsan? Yox, yox. Öz həyətimləndir. Hə, onda yiyərəm. Estağfirullah, mən nə pişuxu görürəm? Yaxşı, əlimdən qaçıb burada. Bu toy hinində gizlənmək istəyirdin. Tutmaz. Düş qabağıma. Bu kimdir, ay Məhəmməd qardaş? Bu mənim günahlarımdır. Qadın şəkilinə düşüb qara-baqara dalında gəl. Bu başıma xeyr. Salam. Abə, qızanı. Nə qız? Parmaqları elə bir kəlbətindir ya. Özün keçişənmə, ikişənmə dinən, o sarı bırakacaq, qalacaqlar. Doğrudan deyirsən, malades sənə. Bir dənə kişi varsa o da sənsən, malades. Salam edin. Olmaz, rəis məşğuldi. Axı. Mən də məşğulam. Axı. Zülüm ov dedi, qurtardı. Atarana gəlir, səni görmək istəyirlər. Avaq! Necə qatırsan, sən? Kəlmən sənə qatır, döymürsən ki.